Allah bizim xalqımıza böyük bir nimet verib ki biz Əhl-i Beyt məhəbbəti ilə xəmrimiz yoğrulub, analarımızın südü ilə Hüseynin məhəbbəti bizim ürəklərimizə daxil olub. Aşura bizim xalqımızın milli ənənəsidir. Aşura bizim xalqımızın, Azərbaycan xalqının milli kimliyinin tərkib hissəsidir. Bir xalq bir ailənin faciəsinə ağlayırsa, o çox böyük xalq. Bir ailənin faciəsini öz faciəsi bilirsə bir millət, görün Allah bizim xalqa nə böyük nemət verir. Peyğəmbərin vətəni Məkkədə ondan xəbərdar görürsən, Mədinədə bilmir. Bizə Allah lütf edir, bizə lütf edir. Biz 1400 ildir bizim xalqımız bir ailənin faciəsini öz dərdi kimi bilir, hər il ona yanır. Heç kəs də buna əlimizdən ala bilmir. Heç kəs. Bizim xalqa Allah çox lütf. Bu ənənənin, bu əzadarlığın, bu milləti ancaq xeyri var. Xeyirdən başqa bir şey yox. Zahra.